Hələ də əsas məsələ Rusiya-Ukrayna savaşında həll olunur və biz indi onun adını 3-cü dünya müharibəsi qoysaq da, qoymasaq da, bu qlobal qarşıdurmanın taleyi də, mən bunu hər zaman dostlar arasında da deyirəm, Ukrayna çöllərində, bu gün o işğal altında olan, çünki savaş Ukrayna ərazisində gedir, hər iki ordu Ukrayna ərazisindədir və məhz həmin o Ukrayna çöllərində, Ukraynanın kənd, yaşayış məntəqələri uğrunda gedən savaş bu qlobal qarşıdurmanın taleyini müəyyənləşdirəcək. Hələlik Rusiyanın rezervləri var. Rusiya hələ də hücumda və hələ də istəyir ki, müəyyən bir strateji uğur qazansın ki, xüsusilə F-16-lar gələnə qədər müəyyən bir coğrafi üstünlük əldə eləsin və sonra müdafiə keçər. Rusiyanın strategiyası bundan ibarətdir. Ona görə hələ də Rusiya hücumdadır. Amma bu hücum Rusiyaya çox baha başa gəlir. Zelenski özü deməli, Rusiyanın itkilərini Xarkov əməliyyatında 8-in 1-ə nisbətində elan elədi. Amma ola bilər, indi bu savaşan tərəfdir, biraz da abarta bilər, biraz artıq deyə bilər. Amma bütün müstəqil mənbələr Rusiyanın bu yeni hücumda ağla sığmaz itkilər verdiyini etiraf edirlər. Texnika baxımından, insan baxımından çox ağır itkilər verir. Faktiki, Rusiya o səfərbər elədiyi ordunu heç nə qazanmadan itirir. Necə itirir? Çoxlu sayda əskərlər, hərbçilər ölür, ağır xəsarət alır və fərarini yedir. Baxın, deməli, may ayında təkcə Rusiya ordusundan fərari yeliyənlərin sayı 1000 nəfər olub. Bir ayda hal-hazırda Rusiya məhkəmələrində 10.000 nəfərdən artıq hərbçinin fərariliklə bağlı işlərinə baxır. Yəni, onlar savaşdan imtina edirlər. Kimdir bunlar? Ya müqabiləli əskərdilər, ya da səfərbərliyə cəlb olunublar. İndi onlar vuruşmaq istəmirlər. Kütünəvi şəkildə Rusiya ordusunu tərk edirlər. Baxın, hələ Rusiyanın daxili sabitliyi pozulmuyor. Hələ Rusiya o ağır hərbi məğlubiyyətlərə məruz qalmıyor. Hələ Ukraynaya o ən müasir silahlar verilmiyor. Yəni, hələ Ukraynanın daha güclü, Rusiyanın daha zəif olacağı mərhələr qabaqdadır. Amma artıq indidən 10 min nəfərdən artıq Rusiyalı hərbçinin işi məhkəmələrdədir. Və ekspertlər deyir ki, əslində 10 minlərlə hərbçi fərarlı eləyib Rusiya ordusundan. Amma ordu rəhbərliyi üstünlük verir ki, o fərarlı eləyənləri gedib tapıb orduya gətirsinlər, onları məhkəməyə verməsinlər. Ancaq hələ məhkəməyə verilənlərin sayı 10 min nəfərdən artıqdır. Görün buradakı vəziyyətə baxın. Bu Xarkov hücumu Rusiyanın tam bir bumerang effekti verdi. Demək olar ki, indi son günlərdə xüsusilə Ukrayna əks hücumla o ilk günlərdə əldə olunmuş əraziləri də Rusiyadan alır. Çox az bir ərazi qalıb Xarkovun, Xarkov vilayətinin az bir qismi qalıb ki, bu may ayında başlanmış hücumla Rusiya onu ələ keçirdi. Amma ümumiyyətlə o Xarkov hücumunun qarşısına qoyulmuş məqsədə Rusiya çata bilmədi. Məqsəd nə idi? Orada bir plastarım yaratmaq, Belqorodun təhlükəsizliyini təmin eləmək, oradakı plastarımla Xarkova yaxınlaşıb şəhərin özünü vurub boşaltmaq və imkan olarsa hətta Xarkovun özünü işğal etmək. Deməli, bu məqsədlərin heç birinə nail ola bilmədi. 40-50 min nəfərlik iki korpusu boş yerə, demək olar ki, onlar tükəniblər, tamamilə hələ başa çatmayıb o tükənmə, amma xeyli dərəcədə bu iki korpus öz döyüş qabiliyyətini itirib, o qədər itki veriblər. Bax, bu çıxdı ortalığa. Növbəti məsələ nə çıxdı ortalığa? Rusiyalı hərbi blogerlər özləri, hərbi ekspertlər özləri etiraf edirlər. Artıq əvvəl utanırdılar bunu danışmağa. Amma indi mən görürəm ki, onlar özləri etiraf edirlər ki, demək, bu pilotsuz uçuş aparatları sahəsində dronlar, pualarla bağlı məsələdə Ukraynanın Rusiya üzərindəki üstünlüyü təqribən 3-ün 1-ə, 4-ün 1-ə nisbətindədir. Baxın, ruslar bunu etiraf edir, ha? Biz ilin əvvəldə danışırdıq ki, Ukraynanın ilin axırına qədər 1 milyon dron istehsal eləmək proqramı var. Deməli, o zaman hətta bəziləri bunu 2 milyona qədər qaldıra biləcəklərini dedilər. Daha müasir pualara keçəcəklərini dedilər. O cümlədən Qərb ölkələri Böyük Britaniya başda olmaqla koalisiyaya yaradıb daha müasir, süni intellektlə idarə olunan, o cümlədən, demək, radioelektron mübarizə vasitələrinə tabi olmayan müasir dronlar da verirlər Ukraynaya. İndi artıq vaxt gəlib çatıb, Rusiyalı ekspertlər etiraf edirlər ki, deməli, bizi qabağa getməyə qoymayan Ukraynanın dronlarıdır. Bu pualarla
Rusiya ordusuna çox dəhşətli itkilər verirlər. Həm də açığı bu pualarla savaşın bir üstünlüyü də var ki, onlar demək olar ki, itki vermirlər. Özləri uzaq bir yerdə operatorlar, təhlükəsiz bir yerdə oturublar və həmin operatorlar sanki kompüterdə oyun oynayan kimi çoxlu sayda Rusiya hədəflərini vurub sıradan çıxardırlar və Rusiya dəhşətli itki verir məhz bu dron savaşında. Bir daha vurğulayıram ki, Rusiyalı mütəxəssislər belə Ukraynanın dron savaşındakı üstünlüyünü 3-4-ün 1-ə nisbətində qiymətləndirirlər. Bu, Rusiyalı mütəxəssislərin özünün qiymətləndirməsidir. Növbəti müşahidə olunan məsələ. Biz bir neçə ay bundan qabaq, deməli, danışırdıq hər dəfə, siz də bunu görürdünüz. Demək, Ukrayna hədəf kimi seçmişdi Rusiyanın neft ayırma zavodlarını. Və axırıncı statistika təqribən 14% neft emalının aşağı düşməsi ilə bağlı idi və Rusiya ümumiyyətlə neft məhsulları satışını artıq qadağan edir. Və neft emalının statistikasında gizlədir. O qədər çoxlu sayda neft ayırma zavodu sıradan çıxarılıb ki, indi artıq statistikanı da gizlədirlər. Xaricə də neft sata bilmirlər. Əsas məqsədləri öz ölkə daxili tələbatı, benzin, mazut, digər tələbatı birtəhər ödəməkdir. Deməli, indi isə son həftələrdə hədəf neft bazalardır. Baxın, hər gün Rusiyanın harasındasa çox böyük neft bazaları, yenə də bəzi hallarda neft ayırma zavodları yanır. Və Ukrayna çox savadlı bir kampaniya aparır. Yəni, Ukraynanın həmin o uzaq məsafəli puaları, Neptun raketləri, son vaxtlar artıq Rusiyanın içindəki hədəfləri həm də Neptun raketləri vurur. Necə edirlər? Atakamsla, haradakı hava hücumundan müdafiə sistemini sıradan çıxardırlar, dərhal Neptun raketləri ilə oradakı digər obyektləri vururlar. Deməli, çox strateji bir savaş aparılır, Rusiyanın logistikası, təchizat sistemi sıradan çıxarılır. Bu baxımdan da çox böyük Ukraynanın üstünlüyü var. Və Ukrayna qarşıda çox ciddi şəkildə həm hava hücumundan müdafiə sistemini, həm də aviasiyasını gücləndirəcək. Artıq rəsmən təsdiq olunub ki, 4 ölkə Ukraynaya 85 F-16 verəcək. Düzdür, birdən-birə gəlməyəcək olar, hissə-hissə gələcəklər. Pilotlar da hazır olmalıdır, Ukraynalı pilotlar da onları sürməyə. Amma bu 85 son rəqəm deyil. Bu 85-ə nə daxil deyil? Bir neçə eskadrilya ABŞ verəcək. Həm də ABŞ-ın verəcəyi təyyarələr təkcə F-16-lar olmayacaq. Zelenski onu elan eləmədi ki, başqa hansı təyyarələr veriləcək. Amma xüsusi olaraq tweetində yazmışdı ki, bir neçə eskadrilya deməli, təyyarə verəcək, döyüş təyyarəsi verəcək ABŞ bizə və onlar təkcə F-16 olmayacaq. Yəni, anons bundan ibarət idi ki, F-16-dan da üst səviyyə, daha müasir döyüş təyyarələri veriləcək Ukraynaya. Demirəm ki, indi bu gün sabah olacaq, amma artıq proqramda F-16-dan da üstün, daha müasir təyyarələrin də Ukraynaya verilməsi var. Və orada eskadrilyalardan söhbət gedir. Bu o deməkdir ki, ən azı 20-dən artıq olacaq. 20-30-dan aşağı olmayacaq ABŞ-dan gələcək təyyarələr. Üstəlik, bilirsiniz, artıq Fransada öz mirajlarını verir. Bu miraj 2005-lərdə, bunlar da deməli 4-cü nəsil təyyarələrdir. Uzaq mənzilli raketlərdən istifadə edir və bunlar da çox təhlükəli demək ki, silahlardır. Beləliklə, artıq 100-ün üzərində F-16 və digər müasir təyyarənin verilməsi Ukraynaya qaranti edilir. Amma Rusiyalı ekspertlər özləri deyirlər ki, onların hesablamasına görə Avropa ordularından yaxın vaxtlarda 150-300-ə qədər F-16 demək, silinəcək. Onlar necə verirlər F-16-ları? F-16-ları demək, o, döyüşdən silah arsenalından çıxardırlar ki, bu köhdəlib. Baxın, ha, F-35-i keçirlər. Həmin Niderland, həmin Belçika və digərləri. Keçirlər F-35-ə. F-35-ə keçdikcə, F-16-ları öz, demək, silah arsenallarından silirlər ki, artıq bunlar, deməli, yararsızdır. Yararsız adı ilə siləndən sonra onu təzədən modifikasiya, müasirləşdirib verirlər Ukraynaya. İndi təsəvvür edin, NATO-nun yararsız adı ilə sildiyi F-16-lar, hansılar ki, artıq dövriyədən çıxardır ki, bu bizə artıq lazım deyil, biz daha müasir təyyarələrə keçiririk, Rusiyada necə panika yaradır? Çünki Rusiyanın aviasiyası F-16-larla hava döyüşlərinə hazır deyil. Ona görə də hələ qarşıda Rusiyanın daha böyük sürpriz qabaqda gözləyir. Hələ F-16-lar gəlməyib. Hələ F-16-ların gəlməsi ilə
vəziyyət tamam dəyişəcək. O cümlədən Ukraynaya vəd olunmuş həmin o Patriot sistemləri, SAMT, İRISTE sistemləri də hələ gəlib çıxmayıb. Yəni yaxın aylarda Ukraynanın hava hücumundan müdafiə sistemləri də azı 2-3 dəfə güclənəcək. Rusiyanın hava hücumundan müdafiə sistemləri isə sıradan çıxarılır. Baxın, mən biraz əvvəl dedim ki, son bir ayda Kırımda 14 batareya vurulub. Hava hücumundan müdafiə sistemləri. Deməli, bir-bir demək olar ki, xəritəni qoyurlar qarşılarına. Harada S-300, S-400 var, hamısını vururlar. İndi Rusiya çarəsizlikdən S-500-ləri yeridib Kırıma. İndi baxaq görək, o necə özünü göstərəcək. Mən əminəm ki, Atakamslar onu da vuracaqlar. Və bu vəziyyət daha böyük Rusiya üçün çətinlik yaradacaq. Paralel olaraq, Ukrayna öz mobilizasiyasını uğurla həyata keçirir. Rusiya təbliğatı orada təbliğat edir ki, çətinlik var. Əlbəttə ki, döyüşdən yayınmaq istəyənlər hər zaman olub. Bizim 1-ci Qarabağ savaşında da biz bunu görmüşük ki, döyüşdən yayınmaq istəyənlər var idi, səfərbərlik çətin gedirdi. Amma Ukrayna hər halda bacarır, qısa müddətdə 110 min nəfəri toplamışdı. İndiyə gəlib yəqin ki, bəlkə də 150 min nəfərə çatar. Amma Ukraynanın 300-500 min nəfərlik yeni bir səfərbərlik eləyəcəyi heç bir şübhə doğurmur. Həm də bu dəfə səfərbər olunanlar daha gənc Ukraynalılardır. Deməli, bu ayrıca bir mövzudur, mən bunu başqa bir vaxt danışaraq. Ukraynalılar gəncləri aparmırlar savaşa. Baxın, deməli, Azərbaycanda biz bu 18-19 yaşlı çağırışçıların ölümünü görürdük. Tək ailənin, övladlarının şəhid olmağını görürdük. Ürəyimiz parçalanırdı. Ukraynada səfərbərlik yaşı son günlərə qədər 27-dən deməli, yuxarı idi. Yəni 27 yaşına qədər gənclər aparmaq olmazdı. Nəinki 18? Heç 25-26 yaşında gəncləri səfərbərliyə cəlb eləmək olmazdı. Yalnız 27-dən yaşlı insanlar aparırdılar. Və ona görə də Ukrayna ordusunda orta yaş 43 təqribən üzərindədir. Amma indi məcbur oldular 25-27 yaş arası olan gəncləri səfərbər eləyirlər. Yəni bu dəfə səfərbər olunan ordu əslində o ilkin könüllü Ukrayna ordusuna gedənlərdən daha hazırlıqlı olacaq. Çünki daha gənclər. Onların demək dronlarla iş imkanları, o puaları idarə eləmək, operator kimi işləmək, fiziki imkanları daha yüksəkdir. Bir var ki, orta yaşı 43 olan bir ordu vuruşsun. Bir də var ki, artıq 25-26-27 yaşında gənclər vuruşsun. Deməli, indi 100 minlərlə gənc səfərbər olunur Ukraynada. Ona görə də demək biz bilməliyik ki, Rusiyanın təbliğat vasitələri və Rusiyanın peyikləri ümidini, taleyini Rusiyaya bağlamış bütün avtoritar rejimlər. Çox təəssüf ki, Azərbaycanın içindəki 5-ci kolon özünü çox tərbiyəsiz aparır. Utanmadan, mən dəhşətə gəlirəm, utanmadan Rusiyaya təbliğat aparırlar. Rusiyaya azarkeşlik edirlər. Nəyə görə dəhşətə gəlirəm? Çünki bizi 2 əsrdən artıq müddətdə əsarətdə saxlayan Rusiya olub. Bizi dəfələrlə, Ermənistanla, ermənilərlə savaşa cəlb eləyən Rusiya olub. Bizim cümhuriyyətimizi yıxan da Rusiya olub, bizə 20 yanvarı yaşadan da, Xocalı soyqırımını yaşadan da Rusiya olub. Və bu gündə Azərbaycanda demokratiyanın qarşısının alınmasında həllici söz sahibi yenə də Rusiyadır. Və bütün dünyaya bu qədər problem gətirən, bədbəxtlik gətirən, tək adam hakimiyyətinin Azərbaycanın içində hələ də tərəfdarları var. Düzdür, onların səsləri biraz cır çıxır. Azərbaycan xalqı imkan vermir ki, onların səsi ötkəm gəlsin. Amma heç onlar da olmamalıdır. Azərbaycan cəmiyyəti hamılıqla haqdan yana olmalıdır, dövlətlərin ərazi bütövlüyündən yana olmalıdır və ən əsası açığı, burada da bizim öz marağımız var. Burada söhbət təkcə ümumbəşəri prinsiplərdən, beynəlxalq hüquqdan, Ukraynanın ərazi bütövlüyündən söhbət getmir. Biz nəyə görə həm də belə ürəklə azarkeşlik edirik Ukraynaya? Çünki Ukrayna məğlub olsa növbəti hədəf keçmiş Sovet Respublikalardır. Bunu biz unutmamalıyıq. Bunu biz qətiyyən unutmamalıyıq ki, əgər Ukraynaya qalib gələ bilsəydi Rusiya və ya biləcəksə bundan sonra bizə rahat həyat yoxdur. Ya xoşluqla, ya zorla bütün keçmiş Sovet Respublikaları deməli Rusiyanın əsarəti altında birləşməli olar. Ona görə də inşallah ki, bu olmayacaq. Çünki Ukrayna öz qəhrəmancasına vuruşur və bütün qərb dünyası da Azərbaycan hakimiyyətinin lənətlədiyi, hər gün nifrinlər tökdüyü o qərb dünyası yaxşı ki, dövlətlərin müstəqilliyindən yanadır, Ukraynadan yanadır və Rusiya imperializmini durdurur. Nə yaxşı ki, onlar birlikdə durdururlar və ona görə də Azərbaycanın müstəqilliyi üçün təhlükələr də hər gün biraz da
azalır, Rusiyanın o böyük ordusu məğlub olduqca.